Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. Yerdən hündür mənzildir. Aşağısı obyektdir. Mənzilimiz bir otaqdan iki otağa düzəlib, ümumi sahəsi 56 kvadrat metrdir. Mənzilimiz yeni təmirdən çıxıb, qupçalıdır, sonda qiymət deyiləcək. Bura mənzilin giriş hissəsidir. Bura mənzilin giriş hissəsidir. Mənzilin otaqlarına və mətbəxinə pəncərə düşür. Sanitar qovşaq bir yerdədir. Mərkəzi istilik sistemidir. Bura yataq otağıdır. Gördüyünüz kimi yataq otağının pəncərəsi var. Bir otaqdan iki otağa düzəlməyinə baxmayaraq mətbəxə və otaqlara pəncərə düşür. Bura mənzilin zalıdır. Mənzilimiz qupçalı mənzildir. Döşəmə laminatdır. Burada mənzilin mətbəx hissəsi. Mətbəxin də gördüyünüz kimi pəncərəsi var. Mənzilimiz qupçalı mənzildir. Qiyməti 79 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.